Maurice Ravel 1875-ci ildə anadan olmuşdur. 1889-cu ildə Ravel Paris konservatoriyasına daxil olmuşdur. Konservatoriyada oxuduğu illərdə Məhəbbət naminə və antik menuet əsərlərini yazmışdır. Ravel bütün janrlarda əsərlər yazırdı. İspan Saatı operası, Dafnis və Xloya, Adelaida, Florina'nın Yuxusu baletləri, simfonik orkestr üçün İspan Rapsodiyası, simli kvartet, fortepiano üçün Suyun oyunu, İnikas, Sonatina, Gecə kabusları, çox sayda vokal əsərlər yazmışdı. Uşaq və Möcüzə opera baleti 1925-ci ildə Monte Carlo Opera Teatrında ilk dəfə səhnəyə qoyulmuşdu. Bu dövrdə o, skripka və violonçel üçün sonata, 2 fortepiano konsertini və yaradıcılığının şaheseri sayılan Bolero əsərini yazmışdı. Ravel 1937-ci ildə vəfat etmişdi. Bolero 1928-ci ildə Fransız bəstəkarı Maurice Ravelin böyük orkestri üçün əsəridir. Ravelin ən məşhur əsərlərindən biri hesab edilir. Bu, həm də xəstəlik onun musiqi yazma qabiliyyətini itirməmişdən əvvəl tamamladığı son əsəri idi. Kompozisiya 22 noyabr 1928-ci ildə Paris Operasında Branislava Nijinskanın koreografiyası və Aleksandr Benoît'ın dizayn və ssenarisi ilə premyerası zamanı sensasiyalı uğur qazandı. Operanın orkestrına Walter Straram dirijorluq edirdi. Əvvəlcə Ernest Ansermet bütün balet mövzusunu idarə etməklə məşğul idi, lakin musiqiçilər onun rəhbərliyi altında oynamaqdan imtina etdilər. Premyera üçün proqramda Rubinstein və Nijinskayanın ssenarisi çap olundu. Bolero əksər orkestrlərin onu ifa etməkdən imtina edəcəyini proqnozlaşdıran bəstəkarı çox təəccübləndirən Ravelin ən məşhur əsəri oldu. Əsər ilk dəfə 1929-cu ildə Parisin Durand firması tərəfindən nəşr edildi. Fortepiano solo və fortepiano dueti üçün aranjmanlar edildi və daha sonra Ravel 1930-cu ildə nəşr olunan 2 fortepiano üçün versiya hazırladı. İlk qeyd Piero Coppolo tərəfindən 13 yanvar 1930-cu ildə kampaniya üçün edilmişdi. Bolero'nun orkestr xüsusiyyətləri. Bolero'nun ən çox diqqət çəkən cəhəti onun orkestr üslubu idi. Orkestra 3 saksafon əlavə edilmişdi. Çox az istifadə olunan alətlər olan truba, çelesta istifadə olunmuşdu. Eyni zamanda alətlər qrupunu dəyişdirmiş və yeni səslənmə əldə etmişdi. Bolero Ravelin orkestr təfəkkürünü əks etdirirdi. Orkestrda zərb alətləri də xüsusi yer alırdı. Əsərin əvvəlindən sonuna kimi zərb alətləri eyni ritmik fiquru səsləndirirdilər. Liszt proqramlı simfonizmin nümayəndəsidir. Romantik proqramlı simfonizmin inkişafında 2 bəstəkarın adı çəkilir, Liszt və Berlioz. Lisztin simfoniyaları 2 və 3 hissəli idi. Faust, Hotelin eyni adlı faciəsi əsasında yazılmışdı. Faust, Margarita, Mefistofel. Dante simfoniyası isə intibah dövründə İtalyan şairi Dante'nin İlahi komediyası əsasında yazılmışdı. 2 hissəlidir. Birinci hissə Cəhənnəm, ikinci hissə isə Məşər adlandırılmışdı. Ravelin simfonik yaradıcılığı, İspan rapsodiyaları. Ravelin simfonik əsərləri sayıca çox deyil. İspan rapsodiyası, Şəhrizad uverturası, Vals xoreografik poeması, Bolero, fortepiano ilə orkestr üçün 2 konsert və s. aid edilə bilər. Ravelin ilk simfonik əsəri 1907-ci ildə yazdığı İspan rapsodiyasıdır. Bu əsər onun İspan folkloruna olan marağından qaynaqlanır. Əsər 4 hissədən ibarət silsilədir. Birinci hissə Gecənin prelüdiyası, ikinci hissə Malagenia, üçüncü hissə Habanera, dördüncü hissə Feria. Vals. Vals simfonik poema janrına yaxındır. Əsər müharibədən əvvəl Diagilevi'nin sifarişi ilə Viyana adlı balet partiturası kimi nəzərdə tutulmuşdu. Sonradan vals xoreografik poeması kimi tanındı. Proqramlılıq əsas xüsusiyyəti idi.